Salam, müstəqillik hər bir xalqın taleyində yoxdursa əldə olunmalı, varsa yaşanmalı və bütün hallarda qorunmalı olan ən ilkin amildir. Qazanılan digər qələbələr bir mənalı olaraq müstəqillikdən sonra qazanılır. 30 il bundan qabaq Azərbaycan xalqı öz müstəqilliyini çətin və rəutin bir zamanda Sovet imperiyasının çökmə ərəfəsində və qalıqları altında nə yaxşı ki bərpa etdi. Bir il bundan əvvəl isə çətinliklə əldə olunmuş bu əbədi müstəqilliyin bədəli kimi siyasi məkr ilə işğal edilmiş Azərbaycan torpaqları də şəhidlərinin qanı ilə 44 günlük zəfər müharibəsində qəraldı. Bu gün Qarabağ artıq yeni inzibati statusda erməni vandallarının illərlə ona bütün sferalarda vurduğu yaralar yenidən qurulması ilə bərpa edərək cavablayır. Ekoloji terrora qədər zərər görmüş Qarabağ torpağı yenidən tikilir və dirçəldilir. Qarabağ ərazisi Azərbaycanın 1/5 hissəsi deməkdir. Ancaq Kəlbəcər rayonunun ümumi sahəsi bir sıra cərtdan Avropa dövlətlərindən dəfələrlə böyükdür. Qarabağ müxtəlif təzyiqlər altında yenidən qurulması, tikilməsi və bu Beyərlə edilmə prosesində ətrafdakı qonşu və qonşu olmayan dövlətlərlə aparılan diplomatik və mövqey savaçları, əlbəttə ki, Azərbaycan xalqına onun təyin etdiyi dövlətə, xüsusilə də Azərbaycan iqtisadiyatına asan və havayı başa gəlmir. Əgər pandemiya yanında Azərbaycan iqtisadiyatına vurduğu real iqtisadi zərbəni bu ağır və şərəfli quruculuq işlərinin üzərinə gəlsəm, o zaman mənzərə sizə bütün incəlikləri ilə aydın olacaq. Azərbaycan Respublikasının prezidenti və birinci xanım 1 bir il bundan qabaq qalını döyüşlər nəticəsində işğaldan azad olunmuş Füzuli rayonunu ziyarət edib. Ölkə başçısının Qarabağ səfərləri bu səfərlər zamanı Qarabağda tikilən bir çox yeni obyektlərin açılışında iştirak etməsi, bir sıra hələ tikiləcək obyektlərin təməlini qoyması artıq onun gündəlik iş rejimi kimi qəbul olunur. Qarabağ yenidən qurulur və bu quruculuq işlərinin ən kiçik detalı belə Azərbaycan Respublikasının prezidenti ilə əvvəlcə razılaşdırılır, sonra isə tikilərək ona təhfil verilir. Prezidentin səfər etdiyi Füzuli rayonu 44 günlük şanlı savaş zamanı Azərbaycan ordusu tərəfindən ən çətin və itkili azad olunan bir ərazi kimi hərb tariximizə düşüb. Füzuli Ermənistan-Azərbaycan müharibətinin strateji baxımdan bizim üçün böyük əhəmiyyətli olan bir ərazisidir və bunu Ermənistan da bilməmiş deyildi. Heç təsadüfi deyil ki, Azərbaycan ordusu bu gün mina bastırılması baxımından Qarabağda ilkin sırada olan Füzulinin alınmasında ən çox itki verib. Ona görə də Paşinyan hökuməti Azərbaycanın ən əvvəl bu rayonu alacağını gözləyirdi. Füzuli uğrunda gedən döyüşlərdə mərdlik və şücaət göstərən Azərbaycan ordusu Erməni səddini bir az gec atsa da Bu qanlı cəfədə döyüşənlərin iqtidliyi və zərbəni öz üzərinə götürməsi səbəbindən digər cəfələrdə əskərlərimiz nisbətən tez bir zamanda qələbələr əldə edə bildilər. Brestlində düşünülmüş hərbi taktikaydı. Bu gün isə Füzuli artıq yenidən tikiləri yenilənir. Şuşaya və digər şəhərlərə getmək üçün yeni magistral mərkəzə çevrilir. Azərbaycan prezidenti Vəxanim Əliyeva Füzulidə Ağdam-Füzuli avtomobil yolunun artıq beynəlxalq status almış Füzuli aeroportunun və digər yeni tikilərlərin açılış və yeni avadanlıqlarla təchiz olunması təərənnələrində iştirak ediblər. Yeni ağallı kənd və digər təmir tikinti işlərinin lahiheləndirilməsi təqdimatlarında olublar. Qəlib əskərlərlə xatirə şəkilləri çəkdiriblər. Bələbəttə ki, ölkə bizə fizullulara müraciət edib və onlara xitabən deyib siz tezliklə öz torpaqlarınıza qayıdıb yaşayacaqsınız. Müstəqil dövlət, kiçik vətəndə rahat yaşamaq və dünya ilə əlaqəmg imkanı gələcək inşallah yaşanmalıdır.